İmam Sadiq əleyhissalam özü buyurur. Deyir, eşitmişdim, çox ibrətlidir indi danışacağım bu hədis. Deyir, eşitmişdim ki, insanlar, əvamünnas, avam cəmaat bir nəfəri çox tərifləyirlər. Bir nəfəri çox tərifləyirlər. Onu böyük sayırlar, böyük sözlər danışırlar. Cəmaat bu cür daxı. Görsən, cəmiyyətdə savadlı, dəyərli insanlar qalıb bir tərəfdə. Heç tanıyan yoxdur. Müəyyən insanlar görsən, cəmaat başına dolanır. İndiki dövrdə desək, sosial şəbəkələrdə və s. onu böyük bir alim kimi tanıyırlar. Həzrət bunu danışır, sahabələrinə danışır, başqalarına danışır. Bir nəfəri tərif edirdilər. Mən dedim ki, yaxşı olar ki, o adamı görüm. Görüm hansı əməl sahibidir. Avam insanlar onun başına and içir, tərifləyirlər. Yaxından görmək istədim. Şəxsiyyətin tanımaq istədim. Görüm hansı səviyyədə şəxsiyyətə malikdir. Bir gün bir yerdə onu gördüm cəmiyyət arasında. Gördüm ki, sevənləri, müridləri ətrafına dolanıbdır və deyir, mən də Həzrət buyurur ki, mən özümü uzaqda, tanınmaz bir halda uzaqdan müşahidə edirdim. Qədimdə bu cür idi ki, bizə ərəblər istəyərdilər ki, başqaları o adamı tanımasın, üzlərini örtərdilər. Həzrət də üzünü örtür. Ki, cəmiyyət və həmin adam, başqaları Həzrəti tanımasın, görməsin. Bir kənarda durub baxıram. Diqqət edin, Allahın höccəti İmam Sadiq əleyhissalam müşahidə edir. Baxıram. Onun həmin adamı ki, cəmaat tərifləyir, başına dolanırlar, bütün rəftarın incəliyinə qədər izləyirəm. Gördüm ki, bu adamda avam aldadmaq xüsusiyyatı var. İndi ürfüdə müəyyən sözlər deyirlər, adlar qoyublar belə adamlara. Mən istəmirəm bu cümə xütbəsində o sözləri deyəm. Bəzi insanlar var ki, sadəlövh insanlardan istifadə edirlər. Avam insanları aldadmaq istedadına malik olurlar. Avamın nası, avam insanları, sadə insanları, savadsız insanları necə aldadmaq olar? Necə başıma yığa bilərəm bu insanları? Özümü necə onlara sevdirə bilərəm? Onlara xoş gələn sözlərdən danışım, ürəklərini oxşayım, xətirlərinə dəyməyim. İndi də bu cürdür da. Həzrət buyurur, gördüm bu adam həmin adamlardandır. Avam insanları aldadır. Yavaş-yavaş gördüm ki, onlardan, o insanlardan ki, onun başına yığışmışdılar, aralandı. Həzrət də izləyir, baxır. Aralandı, cəmaət da artıq dağıldı. Bu çıxandan sonra insanlar da hərə bir tərəfə getdi, öz yoluna getdi. Hərə öz yolunu tutub getdilər. Deyir, mən də düşdüm bunun arxasıca. İmam Sadiq buyurur. Gedirəm bu adamın arxasıca. Görüm nəyin yer? Hansı əməl sahibidir? Biraz keçəndən sonra girdi çörək satılan dükana. Ki, orada çörək satırlar. Biraz dayanandan sonra çörək satanın başı qarışdı. 2 çörəyi oğurlayıb götürüb saldı köynəyinin altına, libasının altında, paltarının altında gizlətdi. Təəccüb elədim. Yaxşı yox, Həzrət bizi öyrədir ki, hər şey görən kimi pisə gözmüyüz. İnşallah əvvəlcədən o çörəyin pulunu veribdi. İnşallah çörək satanla razılaşıbdı, hesab kitabı var və s. Deyir, oradan gəldi meyvə dükanının, indiki dildə desək, meyvə satan, nar satanın dükanının qarşısında dayandı. Biraz gözləyəndən sonra gördü ki, nar satan başı qarışıbdı, bunu görmür, 2 nar oğurladı. Götürdü, düşdü yola. Həzrət də bunun arxasıca gedir. Gəldi bir xəstənin başı üstünə. Diqqət edirsiniz. Həmin o çörək oğurlayan, nar oğurlayan, gəldi bir xəstənin başı üstünə. Qədimdə bu cür idi də, xarabalıqlar olarmış, kimsəsiz insanlar olarmış, ev eşiyi olmazmış, miskinlər küçədə, xarabalıqlarda, xəstələr qalarmışlar, bəzi insanlar onlara baş təkərmiş, çörək verərmişlər, dava dərman verərmişlər. Deyir, gəldi bir xəstənin başı üstünə, o çörəkləri, 2 çörəyi və 2 narı qoydu, getdi. Mən də arxasıca getdim, özümü yetişdirdim ona. Arxasıca getdim, çatdım ona. Dedim, Allah bəndəsi, sizin tərifinizi eşitmişdim. Çox istəyirdim ki, sizi yaxından görəm.
Amma bu günləri sizdən təəccüblü əməllər gördüm. Məni nigaran elədi. Həzrət buyurur ona. İstəyirəm soruşam, cavab verəsən və bu nigarançılığım geçsin. Diqqət edin, münasibətə, yanaşmaya, müraciətə. Dərsdir bunlar hamısı. Belə adamlardan necə danışmaq lazımdır? Necə müraciət etmək lazımdır? Deyir o kişi dedi. Nə görmüsən? Həzrət özü rivayət edir, özü danışır bunu. Sahabələrinə, insanlara. Həzrət deyir ki, ona dedim, 2 çörək satanın dükanından oğurladın. 2 nar da nar satanın dükanından götürdün, oğurladın. Kişi dedi, sən kimsən? Həzrət buyurur ki, ona dedim ki, mən Həzrət Adəm övladlarından Muhammed ümmətindənəm. Deyə soruşdu məndən ki, hansı ailədənsən? Dərhal özü dedi, sən Cəfər ibn Muhammedsən? İmam Sağ. Həzrət deyir, dedim, bəli, mən Cəfər ibn Muhammedəm. Gör kişi nə deyir, həmin adam. Deyir, çox təəssüf olsun. Bu əsil nəsəbə, bu şərafətə ki, sənə heç bir faydası yoxdur. Ata babundan sənə elm yetişməyibdi. Nə qədər bixəbər adamsan Qur'andan, agahlığın yoxdur. İmam Sadiqə deyir ha bunu. Yaxşı işləri pis görürsən. Diqqət elə məsələyə. Yaxşı işləri, ki mən yaxşı işlər görmüşəm, sən onu pis görürsən. Bu cür əsil nəsəbin var, atababın var. Qur'andan agahlığın yoxdur. Elmin yoxdur sənin. Həzrət deyir, dedim ki, nədən bixəbərəm mən? Dedi ki, Qur'andan. Məzlumiyyətə baxın, bir adam Allah höccətinə Qur'an örgədir. Olacağa belə şeylər. Məsələn, Nəhravan şeyxləri, xavaric, Qur'anı Həzrətə örgətmək istəyirdilər. Deyirdilər ki, hökm yalnız Allahındır. Qur'an ayəsi. İndi də belə adamlar var, Həzrət zuhur eləyəndə də olacaqlar. Natiq Qur'ana, ki Qur'anın batinin bilir, bütün elmlərə malikdir Allahın höccəti. Ona istəyir Qur'an örgədə. Həzrət deyir ki, nədən bixəbərəm? Deyir, Qur'andan. Həzrət soruşur, məcər Qur'an nə buyurub? Diqqət ediyor məsələyə. Deyir ki, məcər bilmirsən ki, Allah Qur'anda buyurur, mən cəə bil həsənəh fələhu əşru əmsalihə. Hər kəs bir yaxşı iş görsə, Allah ona 10 qat mükafat verər, 10 bərabər mükafat verər. Və mən cəə bis səyyiə fələ yüczə illə misləhə. Əgər adam bir pis iş görsə, bir günah eləsə, Allah ona bir cəza verər. Bir qat ver. Əvəzində bir qat cəza verər. Məcər bunu oxumamısan? İndi özü izah edir. Deyir ki, mən bu hesabla 2 çörək oğurlamışam, 2 nar. Üst-üstə 4 günah eləmişəm. Amma gətirib onları Allah yolunda sədəqə vermişəm. Hər birinə Allah 10 bərabər mükafat verir. Hesablayanda 40 mükafat əldə etmişəm. Neynək? Oradan 4'ün çıx. Qalacaq 36. Buna görə deyirəm ha, sənin elmin yoxdur. Həzrət İmam Sadiqə deyir ha. Ona görə deyirəm ha, bilmirsən. Qur'andan xəbərin yoxdur. Həzrət deyir ona dedim ki, anın əzunda əyləşsin. Yəni vay halına. Yəni bizdə də Allah səni öldürsün. Vay halıva. Anın sənin əzunda əyləşsin. Ərəbin sözüdür. Sən Qur'andan xəbərsizsən. Bu xütbəni, bu hissəsini buna görə oxuyuram. Ki Allah Qur'anda buyurur ki, İnnəmā yətəqəbbəlullah minəl muttəqin. Allah əməlləri təqvalılardan qəbul edir. Yəni bu xütbədə əsas 2 məsələyə işarə elədik. Biri budur ki, təqvanın sayəsində əməllər az da olsa dəyər tapır. İkinci məsələ də budur ki, məhz Allah əməlləri, gözəl işləri təqvalılardan qəbul edir. Həzrət buyurur ki, sən özün Qur'andan xəbərsizsən.
Məgər Quran oxumamısan ki, Allah Quranda buyurur ki, innama ədat-ı həsr, yəni fəqət, ancaq. Başqa cür ola bilməz. İnnama yuridullah liyusibənkumur rizq. Ədat-ı həsr. İnnama yetəqəbbəlullah minəl muttəqin. Allah əməlləri fəqət təqvalılardan qəbul edir. Sən 2 çörək oğurlamısan, 2 günah eləmisən. 2 nar oğurladın, yenə 2 günah. Üst-üstə 4 günahın var. Sonra başqalarının malın icazə olmadan gətirib başqasına yedizdirirsən, oğurluq eləyib yedizdirirsən, sədaqə verirsən. Nəinki savab əldə etməmisən, bəlkə yenə əlavə günahlar yazılır. Burada bir şey öz yadıma düşübdü. Bəziləri var ki, arasında qardaşlara deyirəm, məxsusən orucluqda. Deyirəm, o halal qazancı olanlar o qədər bərk olurlar bəziləri. Olan iftar ver, nə bilim, ehsan ver. Amma bəzi olur da, məsələn, problemli ticarətlərdə olanlar görürsən ki, hər istəyirlər xərcləsinlər. Bəziləri var ki, məsələn, bu adam kimi, rahat yoldan istəyir neynəsin? Elə bilir ki, savab əldə edir. Elə bilir ki, savab əldə edir. İmam Sadiq əleyhissalam buyurur ki, o adam mənim sözlərimi qəbul etmədi. Həzrəti İmam Sadiqin sözlərini qəbul etmir. Mən də onun başını buraxdım. Sonra Həzrət ki bunu danışır, diqqət ediyoruz. Nəticəyə baxız. Həzrət bu hadisəni danışır. Sonra buyurur ki, dindən, dini məsələlərdən bu cür düzgün olmayan çıxarışlar eləyirlər. Və bir çoxlarını da azdırırlar. Özləri də azırlar. Bir çoxlarını da azdırırlar. Hədisin əvvəlində ərz elədim ki, İmam Sadiq əleyhissalam belə buyurur ki, bir adamı cəmaət çox tərif edirdi. Bu adamı millət başından keçirmiş o vaxtlar. Fulani, özəldə görün fulani kimdir də? O fulani kimdir ki, Əhl-i Beytdən uzaq düşüb yaxşı adam olub? Diqqət edin məsələyə. Əhl-i Beyt qapısından uzaq düşüb necə yaxşı olmaq olar? O yaxşı ki İmam-ı Sadiqdən uzaqdır, kimdir görəsən? O yaxşı ki İmam-ı Sadiq hələ onu görməyib, tanımayıb, cəmiyyətdə necə ola bilər yaxşı olsun? Bəli, Həzrət buyurur, təəssüflər olsun ki, dini özləri düzgün başa düşmürlər. Nadürüst, qələt çıxarışlar edirlər. Özləri də azğınlığa düşər olurlar. Bir çoxlarını da azğınlığa aparırlar. Allah'ın verirəm öz zət kərəminə bizlərə vəsirət inayət eləsin. Aqibətimizi xeyr eyləsin. Allah-u Teala bizləri təqvalı bəndələrindən qərar versin. İnnə əhsənəl hədis və əbnəqəl mövzə Kitabullah əzzə və cəl. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. İzə cəə nəsrullahi vəl-fəth və rəəytən nəsə yədxulunə fi dinillahi əfvaca. Fəsəbbih bihamdi rabbikə və estağfirh. İnnehu kânə təvvâbə.